Salam, gəlin bir anlıq düşünək. Həyatımızı onsuz təsəvvür etmədiyimiz, hər gün, hər saniyə istifadə etdiyimiz bir güc var, elektrik. Amma bu görünməz köməkçi bir anlıq diqqətsizliklə ən böyük düşmənimizə çevrilə bilər. Gəlin, bu dəfə onun təhlükəli üzünü tanıyaq və özümüzü ondan necə qoruyacağımızı öyrənək. 50 milliamper. Bu rəqəm ilk baxışdan çox kiçik görünə bilər, elə deyilmi? Amma bilin ki, bu həyatla ölüm arasındakı o incə cizgidir. Yəni təsəvvür edin ki, adi bir telefon adapterinin verdiyi cəryandan qat-qat az bir şey sizin ürəyinizi dayandıra bilər. Bax, bu kiçik, məsum görünən rəqəm əslində elektrikin nə qədər amansız ola biləcəyinin ən bariz sübutudur. Bax, bu şok edici faktdan sonra əsas suala gəlirik. Biz hər an bizi əhatə edən bu risklərdən özümüzü necə qoruya bilərik? Yaxşı, gəlin birlikdə bu görünməz təhlükənin dərinliklərinə enək və təhlükəsiz qalmağın yollarını addım-addım öyrənək. Yaxşı, gəlin başlayaq. İlk olaraq, bu görünməz cərəyan bədənimizə daxil olanda tam olaraq nələr edir? Yəni, bu fırtına içimizdə necə başlayır? Bunu anlasaq, qorunmaq da bir o qədər asan olacaq. Deməli, elektrik zərbəsi bədənimizi sadəcə vurub keçmir. Bu, əslində 3 fərqli cəbhədən edilən bir hücumdur. Birincisi, termiki təsir. Bu, bildiyiniz yanıq deməkdir, həm də təkcə dəridə yox, daxili orqanlarda. İkincisi, elektrolitik təsir. Bu, biraz qorxulu səslənir, amma cəryan qanımızı və bədənimizdəki digər mayələri sözün əsl mənasında parçalayır. Və üçüncüsü, bioloji təsir. Bax, bu, bəlkə də ən təhlükəlisidir, çünki cəryan bədənimizin öz elektrik siqnallarını pozur, əzələlərimizi iflic edir və ürəyimizin fəaliyyətini dayandırır. Yaxşı, bu 3 təsiri anladıq. Bəs real həyatda bu özünü necə göstərir? Gəlin indi elektriyin bizə verdiyi zərərləri, yəni elektrik travması və elektrik zərbəsi arasındakı fərqi aydınlaşdıraq. Bunu belə düşünün. Elektrik travması sanki güllənin bədənə girdiyi və çıxdığı yerlərdəki yaralardır. Yəni, yanıqlar, dəridəki izlər, bunlar lokal, fiziki zədələrdir. Amma elektrik zərbəsi, bu, güllənin içəridə yaratdığı fəlakətdir. Yəni, cərəyan bədəndən keçərkən bütün sinir sistemini, əzələləri iflic edir, ürəyi dayandırır. Biri xarici, digər isə daxili dağıntıdır. İndi gəlin rəqəmlərə baxaq. Çünki bu rəqəmlər yalan demir. Görürsünüz, hər şey çox məsum başlayır. Cəmi 0.6 milliamperdə yüngül bir gicişmə. Amma 10-25 milliamperə çatan kimi vəziyyət dəhşətli dərəcədə dəyişir. Əzələləriniz iflic olur və siz cərəyan mənbəyini buraxa bilmirsiniz. Bu, buraxa bilməmə effekti adlanır və əsl ölüm tələsidir. Artıq 50 milliamperdən yuxarıdaysa, söhbət tənəffüsün dayanması və ürək fəaliyyətinin pozulmasından gedir. 300-dən yuxarı isə demək olar ki, sağ qalmaq şansı yoxdur. Elektriklə zarafat olmaz. Və belə bir vəziyyətdə qarşımıza klinik ölüm anlayışı çıxır. Bu nə deməkdir? Bu, həyatla tam, yəni bioloji ölüm arasındakı o kritik andır. Cəmi 4-8 dəqiqəlik bir pəncərəmiz var. Baxmayaraq ki, tənəffüs və ürək dayanıb, beyin hələ də yaşayır. Və məhz bu qızıl dəqiqələrdə edilən düzgün ilk yardım bir insanı həyata qaytara bilər. Hər saniyə həqiqətən də həyat deməkdir. Yaxşı, cəryanın nə qədər təhlükəli olduğunu anladıq. Bəs bu təhlükələr gündəlik həyatımızda harada güclənir? Gəlin indi evlərimizdə, iş yerlərimizdə, bəlkə də hər gün gözümüzün qabağında olan, amma fərqində olmadığımız əsas risklərə baxaq. Bunu bəlkə də 100 dəfə eşitmisiniz, amma bir daha təkrarlamaq lazımdır. Zədələnmiş, cırılmış, köhnəlmiş naqillərdən qətiyyən istifadə etməyin. Bu sadəcə naqil deyil. Bu, həm birbaşa cəryan vurma riski, həm də qısa qapanma ilə yanğın törədə biləcək bir saatlı bombadır. Rozetkaları həddindən artıq yükləmək, baxın, bu da çox yayılmış bir səhvdir. Təsəvvür edin ki, bir zolaqlı yola yüzlərlə maşın buraxırsınız. Nə olacaq? Tıxac, qəza, elektrikdə də eynidir. Nəticə, həddindən artıq isinmə, qısa qapanma və yanğın. Bu, evlərdəki yanğınların əsas səbəblərindən biridir, unutmayın. Və əlbəttə, su və elektrik. Bu ikilini bir-birindən həmişə ayrı tutmaq lazımdır. Çünki su elektrik üçün əsl supermagistral rolunu oynayır. Normalda təhlükəsiz olan bir səthi belə anında ölümcül bir zonaya çevirə bilər. Xüsusilə də hamam otağında, mətbəxdə elektrik cihazları ilə çox diqqətli olmalıyıq. İndi isə çox az adamın bildiyi, amma inanılmaz təhlükəli bir hadisə haqqında danışaq. Addım gərginliyə.
Təsəvvür edin, yerə yüksək gərginlikli bir naqil düşüb. Onun ətrafındakı torpaqda elektriklə yüklənir. Və siz sadəcə o ərazidə gəzərkən, iki ayağınız arasındakı məsafədə yaranan gərginlik fərqi cərəyanın bir ayağınızdan girib digərindən çıxmasına səbəb olur. Nəticə ölümcül ola bilər. Qayda sadədir. Yerə düşmüş naqildən minimum 8 metr uzaq durun. Yaxşı, təhlükələri gördük, anladıq. İndi isə gəlin ən vacib məsələyə keçək. Bəs özümüzü necə qoruyaq? Gəlin özümüz üçün etibarlı bir təhlükəsizlik qalxanı yaradaq. Bu addımlar çox sadədir, amma həyat qurtarır. Baxın, bunlar sizin gündəlik müdafiə xəttiniz olmalıdır. Birincisi, həmişə hər hansı bir naqilin gərginlik altında olduğunu düşünün. Əmin olmadan toxunmayın. İkincisi, mütləq izolyasiyalı dəstəyi olan alətlərdən istifadə edin. Üçüncüsü, rezin dabınlı ayaqqabılar həyat qurtara bilər. Dördüncüsü, nəm əllə elektrikə toxunmaq olmaz, bu qızıl qaydadır. Və son olaraq, evinizdəki elektrik şitinin yerini mütləq bilin və hər hansı bir problem anında cəryanı necə kəsmək lazım olduğunu öyrənin. Bu vərdişlər sizi böyük bəlalardan qoruyacaq. Heç düşünmürsünüzmü? Bəzi iştepsellərdə o üçüncü metal diş nə üçündür? Bax, o sizin şəxsi cangüdəninizdir. Buna torpaqlama deyilir. Məqsədi çox sadədir. Əgər cihazda bir nasazlıq yaranarsa, təhlükəli cərəyan sizin bədəninizdən keçmək əvəzinə, o üçüncü diş vasitəsilə təhlükəsiz şəkildə torpağa axır. Bu kiçik detal həyat qurtarır. İndi isə gəldik ən kritik məqama. Allah eləməsin, amma ən pis hal baş verərsə, yəni kimsə cərəyana tutularsa, nə etməliyik? Bu bölmə bəlkə də bütün bu izahın ən vacib hissəsidir. Çünki burada öyrənəcəyimiz addımlar bir insanın həyatını xilas edə bilər. Deməli, belə bir mənzərə ilə qarşılaşdınız. İlk reaksiya köməyə qaçmaq olur, amma dayanın. Ən birinci və ən həyatı qayda, zərər çəkənə qətiyyən toxunmayın. Əks halda siz də o dövrənin bir parçası olacaqsınız və ikinci qurban siz olacaqsınız. Atacağınız ilk addım dərhal cəryanı ümumi şitdən kəsməkdir. Əgər bu mümkün deyilsə, təcili quru taxta parçası, süpürgə sapı kimi cəryan keçirməyən bir əşya ilə onu mənbədən ayırın və insan cəryandan azad olan kimi dərhal təcili yardıma zəng edin. Zərər çəkən təhlükəsiz yerə çəkildikdən sonra vaxt itirmədən həyat əlamətlərini yoxlayırıq. Nəfəs alırmı? Nəbzi vururmu? Bu iki sualın cavabı bizim sonraki hərəkətlərimizi müəyyən edəcək. Əgər nəfəs və ya nəbz yoxdursa, deməli vəziyyət kritikdir və dərhal ürək ağciyər reanimasiyasına, yəni suni tənəffüs və ürək masajına başlamaq lazımdır. Zərər çəkəni bərk bir səthdə uzadın, nəfəs yolunu açın. Burada göstərilən dövrəni, yəni sinə kompressiyaları və xilasedici nəfəsləri təcili yardım gələnə qədər davam etdirin. Unutmayın, sizin məqsədiniz həkimlər gələnə qədər beyni oksigensiz qoymamaqdır. Sizin bu cəhdiniz möcüzə yarada bilər. Və sonda bu cümləni heç vaxt unutmayaq. Zərər çəkənin həyatı ona göstərilən ilk yardımın sürətindən və düzgünlüyündən asılıdır. Yəni belə bir vəziyyətdə sizin nəyi, necə və nə qədər sürətli etməyiniz bir insanın yaşayıb yaşamayacağını həll edə bilər. Beləliklə, artıq öz təhlükəsizlik qalxanınızı necə quracağınızı bilirsiniz. Amma gəlin bir anlıq dayanıb düşünək. Bəs sizin eviniz bu qalxana hazırdırmı? Bu izahdan sonra xahiş edirəm gedin və evinizdəki rozetkalara, naqillərə, cihazlara bir də bu gözlə baxın. Gördüyünüz təhlükələri aradan qaldırın. Özünüzü və sevdiklərinizi qoruyun. Təhlükəsiz qalın.